Münasibət zamanı 90% cütlüklərin elədiyi 3 səhv. 1. Mübahisədən qaçmaq. Mübahisə zamanı söhbəti uzatmamaq daha rahat bir çıxış yolu kimi gələ bilər. Amma unutmayın ki, danışılmayan hər bir mübahisə yığıntı halında qalır, zamanla daha ciddi problemlərin ortaya çıxmasına səbəb olur. Bəzən sağlam bir münasibətdə çatışmayan tək şey edilməyən və ertələnən davalardır. 2. Gözlənti içində olmaq. Bir çox cütlüklər partnyorunun onun zehnini oxumasını gözləyir. Bu isə anlaşılmazlıqların daha da artmasına səbəb ola bilər. Çətində olsa, hər bir mövzuda özünüzü düzgün şəkildə ifadə etməyi öyrənin. 3. Təşəkkür etməyi unutmaq. Zamanla cütlüklər bir-birlərinə təşəkkür etməyi arxa plana atırlar. Gündəlik görülən işlər, etdikləri hər bir şeyi normal olaraq sanki qarşındakının borcu varmış kimi hesab etməyə başlayırlar. Çox sağ ol. Bu kiçik söz çox böyük fərqlər yarada bilər.